Aziz futbol həvəskarları, Zirə İdman kompleksinə xoş gəlmisiniz. FIFA hakimi Xalid Ağayevin vəfatı ilə əlaqədar stadionumuzda bir dəqiqəlik sükut elan edilir. Kuz Nurlan Novruzo 7 Gerhard Progni Başmeşçi Adil Şükürov Oyunu idare edirlər Referi Elyar Ağayev Köməkçi hakimlər Rıza Məmmədov Namiq Hüseynov 4-cü hakim Mübariz Haşimov Əlavə köməkçi hakimlər Neftçinin ikinci qolunun müəllifi nömrə 90 Jonas Pesalli. Neftçinin heyətində 3-cü qolunda müəllifi 90 nömrəli futbolçu Jonas Pesalli-dir.